Aslında bir məsələ də var ki, uzun müddət deyil müzakirə olunur. Bütün iri şəhərlərdə bu problem var, xüsusilə də Bakıda. Təsəvvür edin ki, hələ də Bakıda 500 mindən artıq sənədsiz ev var. Düz 10 il bundan öncə dövlət başçısı bununla bağlı göstəriş verib ki, Azərbaycanda sənədsiz evlər qalmasın, amma məsələ hələ də öz həllini tapmır. Düzdür, indi yeniliklərdən də danışılır. Sizə qeydiyyata alıblar, gəlib yəni qeydiyyata alınıb. Maşazara gələn bir gündən qeydiyyata, qeydiyyatsız kimi düşmüşük, amma bizə heç bir sənəd filan verilməyib. Mən istəyirəm ki, mənim evimin sənədi olsun. Sabah günü alıb, bəlkə evi satıb nəsə bir yana gedirəm. Paytaxtda sənədsiz, rəsmi icazə olmadan və qeyri-qanuni tikilən evlərin sənədləşdirilməsi ilə bağlı ölkə rəhbərinin tapşırığından artıq 10 il vaxt ötüb. Həmin dövrdə sənədsiz evlərin qeydiyyata alınması ilə bağlı aidiyyəti qurumlar tərəfindən ilkin işlərə başlanılsa da, təəssüf ki, əsasən Bakı ətrafı kənd və qəsəbələri əhatə edən sənədsiz evlərə çıxarışların verilməsi prosesinin yalnız cüzi bir hissəsi icra olunub. Ölkədə sənədsiz evlərin sənədləşdirilməsinin başa çatması bir yana, hətta 10 il ərzində sənədsiz evlərin qeydiyyata alınması da başa çatmayıb. Apardığımız araşdırmalara görə isə sənədsiz evlərin qeydiyyata alınmasında yaşanan problemlərdən biri də ya həmin evlərdə yaşayan sakinlərin digər ünvanlarda qeydiyyatı olması və yaxud da ümumiyyətlə qeydiyyatın olmaması ilə əlaqəlidir. İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri üzrə dövlət xidmətindən Space xəbərə bildirildi ki, Prezident tərəfindən 2015-ci ildə sənədsiz evlərlə bağlı fərmana bir neçə dəfə dəyişikliklər edilərək sənədlər siyasi daha da təkmilləşdirilib. Fərman əsasında 2015-ci il yanvar ayından etibarən 100 mindən artıq ev sənədləşdirilib. Bizə 10 il əvvəl dedilər ki, sənəd verəcəyik. Üstündən 10 il keçib, heç kim maraqlanmır, sənəd verilmir. Amma bizdən gəlirlər su pulu, belə vergi pulu, zibil pulu. Niyə görə verməliyəm? Sənədləşdirsin, mən də verim. Çəkiblər, xəritə deyirlər, nə deyirlər, onu alıblar, sənəd verəcək, verəcək, amma ki, heç bir sənəd sübut yoxdur. Əmlak eksperti Ramil Osmanlı isə deyir ki, daşınmaz əmlakın dövlət reyestri haqqında qanunvericiliyə ilkin qeydiyyat üçün tələb olunan sənədlərin siyasına bir neçə dəfə dəyişiklik edilib. Ancaq bu vaxta kimi məsələnin tam həlli mümkün olmayıb. Paytaxtda təqribən 200 minə qədər, regionlarda 90 mindən bir qədər çox ev ilkin inventarizasiyaya alındı qeydiyyat üçün. Sadəcə bununla bağlı bir yekun bir qərar gözlənilirdi. Açığı ötən ilin aprel ayında bu qərar gözlənilirdi. Sadəcə xidmətin əsasnaməsinin təsdiqi, strukturun təsdiqi, müəyyənləşdirilməsi bu prosesi yubatdı. Bu sayədə müzakirələrin aktivləşməsi yəqin ki, aparılmış işlər çərçivəsində konsepsiyaya uyğun qərar qəbul eləməyə ən azından sövq edəcək. Əmlak məsələləri üzrə dövlət xidmətindən o da bildirildi ki, sənədləşmə neft müqavilələrinin əhatə etdiyi ərazilərə və infrastruktur sahələrinin mühafizə zolaqlarına, yəni Xəzər dənizinin mühafizə zolaqları, yüksək gərginlikli elektrik xətlərinin keçdiyi torpaqlar, neft-qaz boru kəmərlərinin keçdiyi ərazilərə düşməyən tikililərə aiddir. Rəşad Vəkiloğlu, İsa İsmailov, Space Xəbər. Bəli, bu sənədsiz evlərdən danışırıq, ciddi problemdir və tutaq ki, o evlərin hamısı sənədləşdirildi. Şüursuz şəkildə sözün birbaşa mənasında gecə qondu məntiqi ilə hal-hazırda yəni, o iri şəhərlər böyüməkdədirlər və o böyüyən ərazilərə baxanda kommunikasiyanın, infrastrukturun olmaması gələcəkdə başqa ciddi problemlərə səbəb olacaq. Bunu da mütləq nəzər almaq lazımdır. Bir sözlə, plansız, ondan sonra yəni, bugün bunu edək, sabah nə olar, olar məntiqi ilə yəni evlərin tikilməsi, insanların oralara köçməsi yəni ciddi problemdir. Yəni hal-hazırda mövcud olan problemlərdən qat-qat böyük problemlər hələ bizi gələcəkdə gözləyir bu dediyim istiqamətlər üzrə. Bəzi məsələlər var ki, onlar haqqında danışanda bir qədər korrekt olmaq lazımdır. Bax, bu məsələ də o məsələdəndir. Çünki insan emosiyalarını saxlaya bilmir. O baxımdan deyirəm. Bəli.